İstedadlı Ukrayna musiqişünası Polina Desyatnichenko müğənni sənətinə yiyələnmək üçün xüsusi olaraq Kanadadan Azərbaycana gəlib. O, əməkdar artist Toğrul Əsədullayev, əməkdar artist Çinarə Heydərova, Vəfa Şirəliyeva, Şəfa Kərimova və Azad Əliməmmədovdan ibarət yeni yaradılmış Ukrayna-Azərbaycan tandemi ilə Şedrik Ukrayna nəğməsini qədim Azərbaycan musiqi alətlərinin köməyi ilə yeni şəkildə səsləndirib. Ənənəyə görə Şedrik Ukrayna nəğməsi yeni il bayramının yaxınlaşdığı barədə dünyaya xəbər verir. Xatırladaq ki, 100 il bundan öncə Şedrik nəğməsi ilk olaraq Ukrayna xorunun Şimali Amerikaya qastrolları zamanı səsləndirilib və dərhal Coral of the Bells əfsanəvi mahnı kimi böyük populyarlıq qazanıb.